Mövsümlə əlaqədar olaraq Sumqayıtda qızıl güllərin əkilinə başlanılıb. Sumqayıt Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin Yaşıllaşdırma İdarəsi tərəfindən Sülh Prospekti və Bakı küçəsində 5000 qızıl gül kolu əkilib. Bundan əlavə, əvvəlki illərdə əkilən qızıl gül kolları və palma ağacları budanıb. Sülh Prospekti boyunca çinar ağaclarının əkini həyata keçirilib. Bildirək ki, proses bundan sonra da davam etdiriləcək. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elburus İsmayılov bugün informasiya proqramı üçün.